Məktəbli forması Nazirlər Kabinetinin qərarı ilə verilmiş bir həyata keçiriləcək təsirdir və biz burada icraçı istiqamətdə maarifləndirici və kommunikasiya edici tərəfik. Əlbəttə ki, vahid məktəbli geyimi nizam-intizamın başlanğıcıdır və bu istiqamətdə də çox yaxşı mənada işlər gedir və düşünürük ki, məktəblərimiz bu cəhətdən də göz oxşayacaq. Məktəbli formalarının seçimi təsdiq olunub, bəli, bu pedagoji şuranın qərarı ilə də bilirsiniz ki, 4 növ məktəbli forması Nazirlər Kabinetinin qərarı ilə təsdiqlənmişdir. Onların seçimi pedagoji şurada valideynlərlə birlikdə həyata keçirilir və 3 il bu qərar öz qüvvəsində qalır.